Dövlət Dəniz Agentliyi gözlənilən hava şəraiti ilə bağlı xəbərdarlıq edib. Agentlikdən verilən məlumata görə, mayın 9-u və 10-unda küləyin sürətinin güclənəcəyi gözlənilir. Dalğanın hündürlüyünün 2 metrdən 5,5 metrə qədər artması proqnozlaşdırılır. Gözlənilən hava şəraiti ilə bağlı agentlik bir sıra tədbirlər də həyata keçirib. Gəmi sahibləri, liman kapitanları, liman nəzarət müvəttişləri müvafiq işlərin görülməsi istiqamətində məlumatlandırılacaq və gəmilərin təhlükəsiz şəkildə lövbər sığınacaqlarında dayanması təmin ediləcək. Həmçinin lövbərdə duran və hərəkətdə olan gəmilərə 3 dildə Azərbaycan, Rus və İngilis dillərində Naftex və digər rabitə əlaqəsi vasitəsilə məlumatlar ötürüləcək. Dövlət Dəniz Agentliyinin Milli Mərkəz tərəfindən mövcud olan bütün texniki vasitələrlə müşahidənin gücləndirilməsi və gəmilərin hərəkətinin təhlükəsizliyinin təmin edilməsi istiqamətində fasiləsiz xidmət həyata keçiriləcək. Eyni zamanda gəmilərin hərəkətinə və limanlara giriş-çıxışına icazə verilməsi və hərəkətin məhdudlaşdırılması, limanların bağlanması barədə tədbirlər görüləcək. Dənizdə neft-qaz platformalarının aid olduğu qurumlar təhlükəli hidrometeoroloji hadisə ilə bağlı məlumatlandırılacaq.